Namazda surələr ardıcıl oxunmalıdır. Yoxsa məsələn, birinci rükətdə Fələq surəsini oxuyub, ikinci rükətdə İxlas surəsini oxumaq olarmı? Surələrin tərtibatını gözləmək olar? Olar, olar. Birinci Fələqi oxuyursan, sonra İxlası. Olar. Yerini dəyişirsən. Allah razı olsun. Ayəni olmaz. Bir qrup alimə deyiblər ki, buna deyirlər tənqis usulu var. Surələri əks oxumaq. Əks. Bir qrup alimə deyiblər ki, məkruhdur, bəyənilmir. Yaxşıdır tərtibatla oxuyasın, ardıcıl. Bu görüş Əbu Hənifənin görüşüdür. İmam Məlikin görüşüdür və İmam Əhmədin görüşüdür. Deyiblər ki, məkruhdur. Yəni, bəyənilmir, ardıcıl oxu. Lakin ikinci görüşdə olan alimlər deyiblər ki, məkruh deyil, icazəlidir. Oxuya bilərsən, rahat. Və bu görüş İbn Teymiyyənin görüşüdür. Və müasir alimlərindən Şeyx İbn Baz, rahimahullah, bu görüşü deyir. Allahu ələm, belə dəlillərə baxandan sonra görsənir ki, haqqa daha yaxın olan görüş icazəlidir, heç bir məkruhluq yoxdur. Sən deyən kimi.